Salam, hər vaxtınız xeyir, dəyərlı Neftçi TV izləyiciləri. 9 Aslan Hətəmov, komandamızın baş mərcisi Rəşad Hüseynov. 10 Əşraf Ələkbərli, 18 İmran Əliyev. Və maç başladı Uğurlar Neftçi. Zniyəndən sarjına gəlir ötürmə. Sadiq Məmmədli topladı. Sadiqin zərbəsi və İldar Babayev. Aslan Ötürmə İnara Ağalarov istiqamətində İnar topa çata bilər. Enardan ötürmə gələcək məsəl Əli Həsənzadə istiqamətinə, amma yox, o zərbə endirir və bildirir ki, top Rofun kollektivində qalacaq. Bu tracing tətbiq edir yenə də futbolçularımız və İsmail Qurbanov topu alır, ötürməsi Əli Həsənzadə top alır, Əli Həsənzadə İnara Ağalarovla oynamaq olar, Əli Həsənzadə öz topu ilə İnara Ağalarova ötürür topu. İd Aslan Hətəmov Aslan bir futbolçu kəsilə Aslanın zərbəsi, top Enar Ağalarovdur. Enar Ağalarovun zərbəsi və Burda Aslan Hətəmov əslində ilk epizodda Enar Ağalarova və yaxud əla Aslan Zad Üçəm vermədi topun keçməyinə və indi burada İsmail Qurbanlı topu alır. Enar Ağalarovla oynadı. Enardan ötürmə Aslan Hətəmova. Aslan Hətəmov mərkəzə ötürmə verir. Liam Eric Brownun zərbəsi və qapçı Şakir Rəsilov. Ötürmə vermişdi Aslan Hətəmov. Bir qədər də hakim sanki mane oldu burada Browna. Və top düz qapçının üstünə gəlir. İndi topa yeləndi. Burada Liam Eric Brown yaxşı ötürmə gəlir. Əli Aslanzadə istiqamətində. Əli Aslanzadə qapçıda tək-bətək qalib əlinin zərbəsi və Şakir Rəsulov. Oyundan kənar vəziyyət yox idi. Əli Aslanzadə topa çatır. Yəni ki, aşırma zərbə vurmaq istədi burda, verir. Aslan Hətəmov, Aslanla Əli Aslanzadə yer dəyişiblər və Hətəmov sol qonaqdan cəza məhdənə sahəsinə daxil olur. Aslan Hətəmovun ötürməsi və gol! Aslan Hətəmov özü zərbə endirir, iti bucaq altında qapıya və maçda da Aslan Hətəmov fərqləmişdi. Burda isə qapçının kobud səhvi var. Çox iti bucaq altında zərbə endirmişdi Aslan Hətəmov. Və özünə Əşraf Ələkbərlilə burada topu saxlayıb. Sağda boşluq var. Əşraf Ələkbərlil özü zərbə endirə bilər burdan. Əşrafın zərbəsi qapıya və çox təhlükəli idi bu zərbə. Babayev də o ora çatmayacaq idi. Qapının digər tərəfində idi. Əli ötürmə vermək üçün. Və hakim 1-ci hissənin yekunlaşdığını bildirir. Başlayacaq. İstədim heyətləri bir daha xatırladım. Komandamızın heyəti. İndi zərbə endirmək olar burada. Bax, epizodun təkrarını izləyirik. Liam Eric Brown ordaydı. Enar Ağalov özü. İndi ötürməsi İmam Əliyevin, zərbə endirmək olar. Liam Eric Brown topu saxlayır. Elgün Cavadov top qapıdan keçmir. Təşrif olsun. Bir qədər beləki epizodun təkrarını izləyirik. Erik Braun burada topu saxladı. Elgün Cavadov da zərbə endirə bilmədi. Rəqib futbolçu topu uzaqlaşdırarkən daha sonra topu itirir. Aslanzadə. İndi rəqib təhlükəli hücum qura bilər. Sağ qonağa ötürmə. Sadiq Məmmədli onun ötürməsi zamanı orada heç bir komanda yoldaşı yox idi və Aslan Hətəmov topa yiyələndi. Aslan onun ötürməsi daha da təhlükəli alındı. İndi sağ qonaqdan Qapı boşdur, zərbə gəlir və top qapının üstündən keçir. Bana bilmədi. Saxlayarkən <laughs> futbolçu bildirir ki, əlinə dəyimişdi, amma hakim davam edir. Enar Ağalarovdan ötürmə cərimə meydançasında zərbə və qapçı Şakir Rəsulov. Enar Ağalarovun ötürməsi, Erik Braunun zərbəsi və Şakir Rəsulov çox yaxşı oynadı bu epizod. Məhəmməd Allahverdiyev Məhəmməd. Məhəmmədin zərbəsi, bax, ötürmək idi, amma tərs toxunuş gəlir və boş qapıdan topu keçirə bilmədi Hüseyn Əsənli. Cavadov yenə də imkan vermir. Artıq ikinci epizoddur ki, top qapçımızdan da keçsə Elgün Cavadov imkan vermir. Nəfəs alır bir qədər də müdafiəçilərimiz maçın və maçın final fiti səslənir.